Min bir dərdin dərmanı lirik dağlarından yıxılan əsil meşə bağlı kimi müalicəvi baldan əldə eləmək istəsə aracı coşqan ilə əlaqə saxlaya bilər. 053-381-2571 ünvana çatdırılma pulsuzdur. İnfo Xəbər kanalımıza xoş gəlmişsiniz. Kanalımıza abunə olmağı, videolarımızı bəyənib və yorumlarda Qarabağ Azərbaycandır yazmağı unutmayın. Öncədən hər kəsə təşəkkürlər. Ukrayna ilə sərhəd yaxınlığında yerləşən Rusiya hərbi hissəsi silahlı şəxslər tərəfindən hücuma məruz qalıb. Hadisə bugün Bryansk vilayətinin Klintsi şəhərində baş verib. Qeyd olunub ki, 3 ədəd maskalı şəxs bölməyə hücum edib. Atışmadan sonra hücum edənlərdən biri yaralanıb. Bundan sonra naməlum şəxslər hadisə yerindən qaçıb. İndi onların axtarışı aparılır. Rusiya çərəb bəyan edir ki, Arsaq Respublikası yoxdur, bura Azərbaycandır. Bunu iyulun 5-də Ermənistan hökumətinin binası yaxınlığında keçirilən etiraz aksiyası zamanı Hadrut adına qeyri-hökumət təşkilatının sədri Levon Ayrgan deyib. Rusiya öz üzərinə böyük bir iş götürüb ki, Qarabağdan ermənilər köçsün. O, bunu erməni xalqının xilası adlandırıb, sonra da bütün məsələləri həll etdiyini, qaçqınların olmadığını bəyan edə bilər deyə Hadrut adına qeyri-hökumət təşkilatının sədri Levon Ayrgan deyib. Onun sözlərinə görə, Ermənistan hakimiyyəti qaçqınların olması barədə danışmaq istəmir. Çünki onlar hər şeydə Rusiya hakimiyyətinə tabi edirlər. Beynəlxalq görüşlər zamanı Ermənistan və Qarabağ liderləri deyirlər ki, qaçqın problemi var, amma bizə deyirlər ki, biz qaçqın deyilik, deyə Ayrgan əlavə edib. Ayrgan qaçqınlara Qarabağda evlərin veriləcəyi ilə bağlı vədləri xatırladıb və bu zaman onların sevimli Rusiya çağrı bəyan edir ki, Arsaq Respublikası yoxdur, bura Azərbaycanda kimin üçün ev tikirlər? İlham Əliyev deyir ki, bura Azərbaycanda, Putin deyir ki, bura Azərbaycanda. Nikol və Arayev bunu inkar etmir, üstəlik Laçın təslim olub, Qarabağ Azərbaycan sayılır, deyə Ayrgan deyib. Bugün sülməramlı kimi Qarabağda olan Rusiya hərbi kontingentinə heç kəs o adı verməyib. Onlar özləri özlərinə sülməramlı deyir. Rusiya hərbi kontingentinin Azərbaycan ərazilərindən daxil olmasının məqsədi elə gəldiyi gündən aydın olub. Bu fikirləri Avtazaç millət vəkili Elman Məmmədov deyib. Onun sözlərinə görə Rus hərbiçilərinin məqsədi Azərbaycanın Qarabağ ərazisində 91-ci ilin sentyabrında yaradılmış cinayətkar, separatçı, terrorçular, Saxdağlıq Qarabağ adlanan qurum himayə edib saxlamaqdan ibarətdir. Onlar Azərbaycan ərazilərinə daxil olduqları ilk andan nə üçün gəldikləri bəlli olub. Onlar Azərbaycan ərazisində qalan erməni separatçılarını, terrorçularını qorumağa gəliblər. Arsaq adlanan o qondarma qurumu müdafiə edib silahlı qüvvələrini təmin eləməyə çalışıblar. Gəldikləri gündən bugünə kimi də öhdələrinə götürdükləri hər vəzifəni yüksək səviyyədə icra edirlər. Yəni, sülhməramların Qarabağa gəlmə məqsədi 2020-ci il tarixində Rusiya-Azərbaycan-Ermənistan rəsmilərinin imzaladığı 10 noyabr sazişində tamamilə başqa cür göstərilib. Amma gəldikləri gündən məlum oldu ki, onlar sənəddə göstərilən bəndlərin icrası ilə məşğul deyillər. Onlar Azərbaycanın ərazi bütövlüyünə xələl gətirməyə, Azərbaycan qanunlarını pozmağa, Azərbaycan ərazilərində uzun illər kök salmış separatçıları qeyri-qanunu erməni hərbi birləşmələri qorumaq üçün gəliblər. Baxmayaraq ki, Azərbaycan dövlətinin rəhbərliyi sülhməramlıların öz başına davranışlarına qəti etiraz edir. Amma yenə də yanlış hərəkətlərini davam etdirirlər. Sülhməramlılar üç tərəfli sazişə əsasən həmin ərazilərə daxil olan kimi erməni silahlıları ərazidən çıxarılmalı idi.
Amma nəinki silahlılar ərazidən çıxarılır, əksinə olaraq müxtəlif səhvdil dəstəklərin verildiyini müşahidə edirik. Bugün də müşahidə edirik ki, sülhməramlılar həmin araya Artunyan kimi cinayətkarlarla əl bir olub, onları himayə edir, təhlükəsizliyini təmin edir, onları silahlandırıb bütün təminatları ilə məşğul olmaqla məşğuldur. Dəhraz, Qaraqütü kəndləri Xocalı rayonunun kəndləridir. Mən o kəndlərin hamısını qarış-qarış tanıyıram. Ermənilərin o vəsaiti yoxdur ki, orada nəyisə iş görsünlər, kəndlər salsınlar, su anbarları tiksinlər. Bütün bu işləri Rus sülhməramları onlar üçün görür. Bu, birbaşa Azərbaycan qanunlarına, əraziyə bütövlüyünə qarşı hörmətsizlik meydan sulamaqdır. Ona görə də Azərbaycan separatçı cinayətkar qurumu məhv etmək, ərazisindən çıxarmaq, cinayətkarları cəzalandırmaq üçün gecikmədən tədbirlər görməlidir. Təmizlənmə üçün antiterror əməliyyatlarına başlanmalıdır. Onları himayə edən, onlarla həmrəy olan, onlarla birlikdə fəaliyyət göstərən Rusiya hərbi kontingentinin də Azərbaycan ərazisindən çıxarılması tələbi qoyulmalıdır. Ermənistanda nəinki Bakı və Yerevan arasında sülh danışıqlarını dayandırmağa, həm də Qarabağda aktiv hərbi əməliyyatlara təhrik etməyə qadir olan qərar elan edilib. İyunun 28-də Ermənistan Silahlı Qüvvələri Baş Qərargahının şəxsi heyətinin idarə edilməsi üzrə Baş İdarənin rəis müavini Polkovnik Saksakyan Ermənistan rəhbərliyinin bu ölkənin vətəndaşlarını Qarabağa hərbi xidmətə göndərmək niyyətində olduğunu bildirib. Artıq Arsaqda müddətlər biçilər olmayacaq, deyə o deyib. Saksakyanın sözlərinə görə Arsaqda xidmətin cəlb ediciliyi üçün ciddi paket hazırlanıb. Paketə əsasən Arsaq Müdafiə Ordusunda vakansiya müqavilələ əskərlərlə tamamlanacaq. İstanbulda yaşayan sülhməramlı İşxan Verdiyan hesab edir ki, belə bir addım Nikol Paşinyanın Ermənistanda hakimiyyətə gəldiyi və hər fürsətdə xatırlatdığı sülh epoxasının yüksək səslə elan edilmiş gündəliyinə heç bir şəkildə uyğun gəlmir. Mən bu addımı son dərəcə destruktiv, aqressiv və təxribat xarakterli addım hesab edirəm ki, bu da Azərbaycan tərəfindən Qarabağ və Ermənistan üçün müvafiq acınacaqlı nəticələrə malik hərbi müdaxilə kimi yozula bilər. Hələ Paşinyanın bu qərarı ilə Qarabağa xidmətə göndərmək istədiyi hərbiçilərin həyatını təhlükəyə atdığını demirəm. Öz həmvətənlərinə xəbərdarlıq etmək istəyirəm ki, bunun ardından Azərbaycan tərəfdən istənilən mümkün cavab gələ bilər və bu nəticə etibarilə yaxşı heç nəyə gətirib çıxartmayacaq. Həmçinin hesab edirəm ki, Paşinyan bu addımı ilə sağlam düşüncəyə məhəl qoymayaraq, boş yerə qəsdən vəziyyəti gərginləşdirir və onun qəsdən elə dağına salır ki, ondan da ancaq bir çıxış yolu var, qan tökülməzə. Bundan sonra şəxsən mən Ermənistan və Azərbaycan qoşunlarının təmas yerlərində bütün ölümləri Paşinyanın gələcək nəsillərə ödəyəcəyi şəxsi hesabına aid edəcəm. Sülh qaçılmazdır, amma hələlik ölkəni düşmən idarə edir. Bu, mümkün deyil, deyə Verdiyan əlavə edib. Ermənistan vətəndaşlarını Qarabağa xidmətə göndərmək niyyəti barədə xəbər iyunun 26-sında Prezident İlham Əliyevin və onun hərbi müşaviri Məhərrəm Əliyevin son bəyanatlarına aydınlıq gətirir. Onlar Yerevana xəbərdarlıq ediblər ki, əgər ermənilər revanşist hərəkətlərinə davam etdirsələr, sərhədlə bağlı danışıqları uzatsalar, bu onların özləri üçün ağır nəticələrə başa gələcək. Xatırladaq ki, 2022-ci il martın 24-də Dağlıq Qarabağ Milli Məclisinin vitse-spikeri Qaqiq Baqunç qoşunların Qarabağdan çıxarılması ilə bağlı Bakının tələblərini şərh edərkən deyib ki, müdafiə ordusu öz normal fəaliyyətinə davam etdirir və ondan imtina etməyi çəkməyi və bununla da ciddi səhvə yol verməyi planlaşdırmır. Arsaq Respublikası əhalisinin təhlükəsizliyinə dəqiq təminatlar olana qədər biz bütün növ silahlı birləşmələri saxlayacağıq, deyə Baqunç bildirib. Hazırda Laçın şəhərində 180-ə yaxın erməni yaşayır. Burada demək olar ki, cəmi 30-a yaxın ailə qalır. Bunu Laçında yaşayan ermənilərin icma rəhbəri Narek Aleksanyan deyib. İcma rəhbəri etiraf edib ki, 2020-ci ilin dekabrından sonra onlarla ailə Laçını tərk edərək Yorusa, Qafana və Xankəndiyə gedib.
O bildirib ki, Laçın şəhərinin və ətraf ərazilərinin Azərbaycana qaytarılmasından sonra yerdə qalan əhali də Ermənistana köçməyə hazırlaşır. Ermənistan hökuməti bizi evlə təmin edəcəkmi, bilmirəm. Amma bizdən əvvəlkilər evlə təmin olunmadı. Hələ ki, sakit şəkildə gözləyirik. Ona yaxın ailə artıq köçmə haqqında düşünüblər. Digərləri isə son anda qərar verməyi planlaşdırır. Qeyd edək ki, alternativ yol təklif verilən kimi Laçın şəhəri Azərbaycanın nəzarətinə keçəcək.